Satışa yeni bir yaşayışlı və əşyalı həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Ev 3 sot yarım torpaq sahəsində inşa olunub. 2 mərtəbə 4 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Həyətdə hovuzda inşa olunub. Bura qonaq otağı və mətbəx İkisi birlikdə satış zamanı da qeyd etdiyim kimi əşyalar evdə qalacaq və yalnız elektronika evdən götürüləcək. Hamam və sanitar qovşağı birinci mərtəbəyə aid. Evin yerləşmə yeri Xəzər rayon Binaatçılıqdır. Tahiroğlu inşaata və mərkəzi yola yaxın məsafədədir. Yolu da asfaltdır, sənəd də kupçadır, evin və torpağın. Yeni proyektlə inşa olunubdur. Bütün ev istipoldur. Və ikinci mərtəbədə hamam və sanitar qovşağı ayrı-ayrılıqda. Dəhlizin sonunda solda bir yataq otağı. Sağda ikinci yataq otağı. Bu yataq otağının daxilində də hamam və sanitar qovşağı var. Və üçüncü yataq otağı. Və bura evin həyəti və fasad görünüşü. Həyətdə hovuzda inşa olunub. Evin qiyməti 215 min manat, sənədi kupçadır. Yerləşmə yeri binaatçılıqdır. Yolu da asfaltdır. Ətrafı da tam yaşayışdır. Qiymət 215 min manat. Real alıcıya endirim mümkündür.